Konqo Demokratik Respublikasında səhiyyə işçiləri Kinşasa küçələrində gəzərək ictimaiyyəti sarı qızdırma peyvənd proqramına qoşulmağa çağırır. Bu il yayılan xəstəlik Konqo və Angolada yüzlərlə insanın ölümünə səbəb olub. Ümumdünya Səhiyyə Təşkilatı hər iki ölkədə 15 milyondan çox insanın peyvənd olunmasını qarşıya məqsəd qoyub. Əgər hamı peyvənd elətdirsə, ölkəmiz sarı qızdırmadan azad olar. London Gigiyena və Tropik Tibb Məktəbinin araşdırması göstərir ki, Afrika regionundakı insanlar vaksinlərin təhlükəsizliyinə dünyanın başqa bölgələrindən daha çox inanır. Burada cəmi 7,4% respondent peyvəndlərin təhlükəsiz olduğunu düşünür. İkinci yerdə isə Cənubi Şərqi Asiyadır. Avropada bu rəqəm 15,8%-dir ki, burada Fransa öndə gəlir. Belə ki, vaksinlərin təhlükəsizliyinə dair sorğuda iştirak edənlərin 41% onların təhlükəsizliyinə inanmır. Hepatit B və bir neçə skleroz arasında bağlılığa dair narahatlıqlar elmi cəhətdən təsdiq edilməsə də ciddi təşviş mənbəyidir. Bugün hələ də HPV vaksininin yan təsirlərinə dair ciddi narahatlıqlar mövcud olsa da, bu da elmi cəhətdən təsdiqini tapmayıb. Fransada inamsızlıq həm də 2009-cu ildə yayılan H1N1 virusuna qarşı atılan addımlarla bağlıdır. O zaman hökumət 94 milyon doza vaksinə 1,4 milyard dollar xərcləmişdi. Bu peyvəndlərin böyük bir qismi israf və məhv edilmişdi. Həkimlər son inamsızlığın yaradacağı nəticələrdən narahatdır. Bunun nəticələri çox fəlakətli ola bilər. Əgər gələcəkdə epidemiya vaksinləri ilə bağlı belə vəziyyət yaşansa, ciddi narahatlığa səbəb olar. Tədqiqatçılar xəbərdarlıq edir ki, inamın azalması insanların peyvəndləri rədd etməsinə səbəb ola bilər və bu, xəstəliklərin kütləvi yayılması ilə nəticələnər. Ancaq araşdırma xəstəliklərə qarşı uşaqların peyvənd olunmasına qlobal inamın yüksək səviyyədə olduğunu göstərir. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.